Ağstafanın mərkəzində iki küçənin sakinləri yaşadıqları əraziyə çirkab su xəttinin çəkilməməsindən əziyyət çəkir. Rayon mərkəzində su və kanalizasiya xətti yenilənməsi yekunlaşsa da 33-cü məhəllədəki küçələr deyəsən yaddan çıxıb. Bu həqiqətən də mi belədir, yoxsa çəkilişə mane olan digər səbəblər var? Əməkdaşımız yerli sakinlərin problemlərini araşdırıb. Sağ və sol küçələrin sakinləri yeni kanalizasiya xəttindən istifadə edə bilir. Ancaq aralıqda yerləşən iki küçədə çirkab su xətləri hələ də fərdi quyulara axıdılır. Sakinlər deyir ki, 20 ildir mövcud vəziyyət hökm sürür. İsti yay günlərində ətrafı bürüyən üfunət iyi və yarana biləcək yolxucu xəstəlikləri artıq sakinləri təngə gətirib. Onların sözlərinə görə ötən müddət ərzində aidiyyatı qurumlara dəfələrlə müraciət etsələr də müsbət nəticə əldə edə bilməyiblər. Məhəllənin sakini Cəlalət Hüseynova bildirir ki, yaşadığı ərazidə hər yerdə kanalizasiya xətti var. Yalnız bizim küçədə xətt yoxdur. Biz 6 sot torpaqda yaşayırıq, bu kanalizasiyanı hara axıdaq? Quyu dolur, qapıya aşır daşır. Deyirik, gəlirlər, baxırlar, çəkəcək deyirlər, amma heç bir nəticə yoxdur. Neçə ildir bu vəziyyətdəyik? Vallahi mən 6 sot torpaqda 2 toyuğumu saxlayım, yoxsa kanalizasiyamı axıdım. Digər sakin Vəli Məmmədov da bildirir ki, qapının ağzında 4 quyu qazmışam, 4 quyudan istifadə etmək olar. Dolur, bastırıram, nə edim, bilmirəm. Gəldilər, ölçdülər, biçdilər, bugün sabah dedilər, eləcə də qaldı. Kanalizasiya yoxdur, kimə deyirsən, 3-5 günə gələcək. Neçə ildir gələn yoxdur, baxan yoxdur. Sakinlərin iddialarına cavabı Ağstafa su kanal sahəsində axtardıq. Məlum oldu ki, sözü gedən küçələrdə su axıntısı mümkün olmadığından kanalizasiya xəttinin çəkilişi də yubanır. Ağstafa su kanal sahəsinin qrup rəhbəri Sabutay Quliyevin Qalanyusa verdiyi məlumata görə səbəb ondan ibarətdir ki, vətəndaşların evlərindən çıxan çirkab su xətti mövcud qurulmuş quyulara axım səviyyəsini vermədi. Gələcəkdə dövlət proqramı çərçivəsində Ağstafa şəhərinin su və kanalizasiya xətti olmayan digər küçələri kimi həmin əraziyə də yeni kanalizasiya xəttinin çəkilməsi nəzərdə tutulur. Görünür, sakinlərə deyilən 3-5 günün illərlə davam etməsi hələ bir müddət də çəkəcək. Odur ki, bu gedişlə hələ çox quyu qazası olacaqlar. Kanalizasiya çəkdik, şıx çəkdik, su çəkdik. Bu iki küçə nədir? Nədir bu iki küçə? Nə kanalizasiyası var, nə ışığı var. Elə bir seçkindir, daldıydı. Pulunu yiyirlər, çəkənlər. Qalır. Buyur. Valla, mən məcburam. Bax, kanalizasiyanın ağzını açacağım, ortalıqdan gedən sentral küçəyə ötürəcəm. Bu, bax, hamının olsun. Yoxdur. Niyə bizim də yoxdur? Bunu ortada yedilər pulunu, iki küçəyə qoydular orada söyxa. Prima kutuya ötürəcəm. Kim də gəlir, kim də nə deyir desin. Açacam ağzına kutuya ötürəcəm. 6 sot məhləm var, ona nə qədər kanazası yaxdımalıyam ki mən. Onda dedim, gələcəklər, baxacaqlar, düz yola ötürəcəm. 4 dənə qoyu qayırmışam. Böylə qoyu, onda qanacaqlar, biləcəklər nə deməkdir. Mən də istəyirəm, qoca damam şey demişkən, niyə mən kutuya 6 dənə töyük saxlayıram, 10 töyük saxlayıram, qapıda kanazasiyanın suyunu içir. Aşıq yoldaşlar, bax, bu da bizim qoyumuzdur. Yolun ortasında qazmışıq. Birdən mal mı çıxır üstünə uçur düşür, ya maşın mı çıxır uçur düşür, hansı zamanada yaşayırıq ki, bax biz belə quyu qayıraq. Hər evin küncündə bir belə quyu var. O da vurur su altından yerir, gedir ev, zulümlə tikdiyimiz evləri çat verir, batırır aşağı. Allahın dostu mənim evimi bir tərəfi çöküb. Nə axır, bax bu su axır, axşama kimi bu su axır. Hələ bu pariyyat qalısıdır. Elələri var elə gündədir ki, böyrü, başı nə gündədir, o gedək o deyək, neçədən qor. Bax, buradan buraya maşın gəldi, düşdü, Allahım da olsun. Maşın gəldi, yoldan bilmədi, gecə buraya düşdü, neçə dənə kran gətdilər, nə gətdilər burada maşınla zorla, kanalizasiyayı bax, buradan çıxartdılar. Biz nə istəyirik ki, biz də bu zamanda haqqımızı istəyirik, bizim də olsun. Sadəcə belə yolun ortasında, o da hələ xalxım çəkməsinin əyəqindən qazmışam. Əyər çəkib. Niyə, vayəni niyə deməyim ki? De. Niyə vayəni nə yaxşı buradan çəkdi? Aparır. Mənim küçəmdə, bax bu küçə bütün bağlıdır. Niyə buradan buraya çəkilmədi bu çəkdi? Ama bizimkini də gətir buna qoşdun da. Bunu da gətir qoş da. Bunu da gətir qoş günəndə nə? Oradan bəri, bax o vayənin aldı yeri. Niyə? Nəyə görə? Mənim nə? Yox, edə kim bazarlıqlıdır, çəkir, kim də?